Feministlerin bazı elə qaydaları var ki, mən onu oxuyanda fikirləşirəm ki, yəni, bu dərəcədə də yox da, yəni, sırf yəni, hə, düz eləyirlər də demirəm, amma səhv də demirəm. Aslında neytral yanaşıram mən buna, amma təbii ki, onların da fikirlərində müsbət cəhətlər var. Yəni, qadın-kişi fərq eləmir, hər ikisi bir sənət sahibi olmalıdır, mütləq şəkildə təhsil olmalıdır, sənət olmalıdır və özü çalışmalıdır ki, özünü inkişaf elətdirsin və öz sənəti olsun. Yəni, bu yəni, sırf qadındır deyənə bunu kimsə dolandırsın ya kimsə bunu, yəni, mən də qarşıyam elə bir şeyə və tez ailə qurmağın da tərəfdarı deyiləm. Tam özünü hazır hiss eləyən zaman, həm sənət iş baxımından, həm ümumiyyətlə psixoloji insan hazır olandan sonra ailə qurmalıdır.